Dəfələrlə deyilməsinə, təhlükəsindən danışılmasına baxmayaraq hələ də qohum evliliklərinə rast gəlinir. Yəqin ki, siz də eşitmisiniz. Əmi qızı, əmi oğlu evləndi və ya oğlan öz xalası qızını aldı. Bəs bunu vətəndaşlar bildiyi halda niyə hələ də öz qohumları ilə nikaha daxil olurlar? Hər halda bu sual hələ də açıq qalır, lakin belə halların qarşısında alınması üçün ciddi işlərə başlanılacaq. Qohum evliliklərinin acı nəticəsindən xəbərdar olsalar da, hələ də belə evliliklərə rast gəlinir. Bu təhlükəni isə bir çox ailələr yalnız qüsurlu uşaq dünyaya gəldikdən sonra başa düşür. Elə keçirdiyimiz sorğuda da müşahidə etdik ki, bəzi vətəndaşlar hələ də qohum evliliyi olmaz sözünün əhəmiyyətsiz olduğunu deyir. Bəzisi isə bunun yaratdığı fəsadlardan danışır. Elə mən özüm, qohumu, əmin nəvəsi almışam, nə oldu? Mənə elə gəlir ki, artıq cavanlar məlumatlıdırlar. Heç kəs qohumdan nə evlənmir, nə qız almır. Bir qismində eləsi var tanışlarımın ki, onlarda demək olar ki, qohum evliliyinə əlaqədar olaraq uşaqlarında yəni, problem yaranan insanlar var. Artıq qohum evliliyi məsələsi ciddi müzakirələrə səbəb olub. Belə ki, bundan sonra qohumların ailə qurması qadağan edilə bilər. Bunu Prezident Administrasiyasının Qanunvericilik və Hüquq Siyasəti Şöbəsinin sektor müdiri Rüstəm Qasımov qohum nikahları ilə bağlı ictimai müzakirədə deyib. Müzakirələr zamanı qeyd olunub ki, qohum evliliyinin olmasının əsas səbəblərindən biri adət-ənənələrimizdəki səhv düşüncədir. Bu cür ənənələrə bütün iradəsini tabi edən insanların qanunla münasibətlərini açıqlamaq və əgər hətta hansısa bir cinayət hadisəsi baş verməsə belə, başqasının əmlakına, özünə, şəxsiyyətə, dövlət əleyhinə, amma ailədə baş verən proseslər sonunda onun hüquqla problemlərinin yaranmasına gətirib çıxarır. Millət vəkili Zahid Orcun sözlərinə görə isə dünya əhalisinin 20%-ə qədəri qohum evliliklərinin məhsuludur. İqtisadiyyatı qapalı olan, savadsızlıq səviyyəsi yüksək olan və məlumatsız cəmiyyətlərdə bu daha çox yayılıb. Qohum evliliklərinin, yəni o arealına, Şimalı Saharadan Afrikaya, Yaxın Şərqə, Mərkəzi və Cənubi Asiyaya qədər geniş bir coğrafiyada uzanır. Və Pakistan Hindistanda bunun faiz əmsalı 50%-in üzərindədir. Qeyd edək ki, 2021-ci ildə 2363 qohum evliliyi qeydə alınıb, onların 204-ü boşanma ilə nəticələnib. 2022-ci ildə isə 2542 qohum evliliyindən 608 boşanma qeydə alınıb. Bəyim Mayır qızı Rövşən Əliyev, Üzeyir Ağayev, Space Xəbər.